Ordumuz Laçın istiqamətində irəliləyir. Belə ki, rəşadətli ordumuz artıq Laçın rayonuna daxil olub və Laçın koridoru kimi tanınan Dağlıq Qarabağla Ermənistanı birləşdirən yola nəzarəti həyata keçirməyə çalışır. Ehtimal olunur ki, bu gedişlə bir gün ərzində ordumuz artıq bu ərazini işğaldan azad edə və Laçın koridoru adlanan ərazini öz nəzarətinə keçirə bilər. Dünəndən etibarən Ermənistanın Fövqəladə Hallar Nazirliyi Laçın koridorunun mülki vətəndaşlar üçün təhlükəli olması ilə bağlı xəbərdarlıq edib. Xatırladaq ki, bir müddət öncə düşmən tərəfi Kəlbəcərdən Qarabağa gedən yolun təhlükəli olması ilə bağlı məlumat yaymışdı. Bu hadisə isə Azərbaycanın Murovdağ yüksəkliyini işğaldan azad etməsindən sonra baş verib. Qeyd edək ki, video sosial şəbəkələrdə dünəndən etibarən yayılıb. Cənab general orada. İnşallah gedirik. Ya? Və getdi də. Vur, vur tankla vur. Ha. Deməli. Deməli. Allah kimi olsun. Kendim, koluma kendim güler. Burada. Nimet'i tanıyorsan mı Nimet'i? Nimet kimdi? Akkasan işe. Ha ha ha. Bak. Ha bak bak bak. Nimet. Akkasan Nimet'e. Diren İlgar burada. Ben şöyle diyorum. Nimet görsen Nimet. Birinci sen kendine girdin. Gülabir'den giren ilk insanları. Gülabir'den giren ilk. Bak sağ ol. General, bak bak komik. Sağ ol. Ölmesek sağ kalsak görüşerek kardeşler. İnşallah. Bakalım da geçti. Sağ adın neydi? İlgar. İlgar'dı bak İlgar. Malades. Sağ olun kardeşler, bunu çektim. Mənə qismət oldu.